Fövqəladə Hallar Nazirliyi sosial şəbəkələrdə tibb mərkəzinin Bakı şəhərinin Zığ qəsəbəsində yerləşən koronaviruslu xəstələrin müalicəsi üçün nəzərdə tutulan modul tipli hospitalında koronavirus infeksiyasına yoluxmuş uşaqlar üçün xüsusi çarpayların yerləşdirilməsi ilə bağlı yayılan məlumatlara aydınlıq gətirib. Fövqəladə Hallar Nazirliyi olaraq bu məlumatları qəti şəkildə təksib edir və kütləvi informasiya vasitələri sosial şəbəkə istifadəçilərinə bir daha müraciət edərək rəsmi olmayan, dəqiqləşdirilməmiş məlumatları yaymamağa çağırırıq. İctimaiyyətdən isə yalnız rəsmi məlumatlara etibar etməyi xahiş edirik. Qeyd edək ki, ötən gün sosial şəbəkələrdə Azərbaycanda COVID-19-un yeni ştamının yayıldığı və uşaqları da yoluxdurduğu barədə məlumatlar yayılıb. Həmçinin qeyd edilib ki, Fövqəladə Hallar Nazirliyinin Bakı şəhərinin Zığ qəsəbəsində yerləşən koronaviruslu xəstələrin müalicəsi üçün nəzərdə tutulan modul tipli hospitalında koronavirus infeksiyasına yoluxmuş uşaqlar üçün xüsusi çarpaylar yerləşdirilib.